Hər kəsin büdcəsinə uyğun möhtəşəm bir səhər yeməyi verən məkan tapmışam. Bura Qraf Otelin 6-cı mərtəbəsində yerləşən 500 restoranıdır. İnandırım sizi, bu set üçümüzü də çox təəccübləndirdi. Çünki 2 nəfərlik set bu qədər bol ola bilməzdi. Hətta dəqiqləşdirmək üçün işçidən eyni sualı bir neçə dəfə soruşurdum. Belə ki, bu set dediyim kimi 2 nəfərlikdi, qiyməti isə 29 manatdır. Hər şeydən amma 3-3 qoyulmuşdu. Üstəlik 3 növ isti yemək də bu setə daxildir. Masada gördüyünüz bütün nemətlər bu setə daxildir. Əlavə heç bir şey sifariş etməmişdik. İsti yeməklərdən pomidor yumurta, göz yumurta, pomidorlu sousda sosiskalar, yağ, bal, qaymaq, pendir, süzmə, şor, zeytun çeşidləri, pendir asarti, pomidor, xiyar, mürəbbə çeşidləri, siqara börək, pankek. Bu arada pankek o qədər yumuşaq, o qədər zərif idi ki, siqara börəyi üçün də ürəyimiz getdi. Hər şey çox-çox keyfiyyətli idi. Şokolad yağı, qənd, limon, çay, çörək, lavaş, hər şey də öz yerində. Üçümüz də o qədər razı qaldıq ki, hər birimiz dedik ki, rəfiqələrimlə ayrıca da bura mütləq gələcəm. Məkanın çox göz oxşayan interyeri var. Terası da var, VIP kabinetləri də mövcuddur. Hətta burada özəl günlərinizi qeyd etmək üçün böyük zal da var. Müxtəlif setləri də var, amma səhər yeməyinə getməyi çox-çox tövsiyə edirəm. Daha öncə də qeyd etdiyim kimi, bura Qraf Otelin 6-cı mərtəbəsində yerləşir. Aşağıda səhifələrini mütləq qeyd edəcəm.